Mülki Məşğulluq Mərkəzində Dostluq Kitab Evinin növbəti görüşü keçirildi. Görüşə 20-ci əsr Azərbaycan ədəbiyyatı ilə bağlı keçirilən seminarla başlandı. Seminarda bir çox yazarların əsərlərindəki obrazlardan söhbət açıldı. Həmçinin tədbirdə Dostluq Kitab Evinə çox sayılı kitablar və kompüter hədiyə olundu. Tədbirdə gənclər, media, qeyri-hökumət təşkilatlarının nümayəndələri və parlamentin deputatı Mahir Dərziyev də iştirak edirdi. Kitabxana yaxında öz yeni ofisində fəaliyyətə başlayacaq. Biz keçen dəfə bilirsiniz, keçen həftə biz açılışını elədik, təqdimatını elədik Dostluq Kitab Evinin. Keçen həftə demişdik, Azad Fikirin sonucunda, nəticəsində bu nəticəyə gəldi ki, bu kitabxana qurulmalıdır. Kitabxanayı qurduq, bir il fəaliyyət göstərdik və keçen həftə təqdimat elədik. Keçen həftə təqdimatda bilirsiniz, bizə deyildi ki, ofis lazımdır. Biz bu ofis işini həll elədik, çox şükür. Bundan əlavə kitab bazamızı zənginləşdirmək üçün öz ziyalılarımızdan, burada olan, Borçalıda olan ziyalılarımızdan kitab istədik. Ziyalılardan başqa bizim gənclərimiz də bizə kömək elədilər kitab baza zənginləşdirmək baxımından. Bugün biz onunla əlaqəli 20-ci əsr Azərbaycan ədəbiyyatı adında bir seminar təşkil edirik. Sağ olsun, Fatimə xanım gəldi, Fəxralı məktəb, orta məktəbinin müəlliməsi gəldi və bizim burada dostlarımızı bilgiləndirdi. Gələcək planlarımız budur ki, bizim ilk olaraq cəmiyyətdə kitab aclığı fikrini cəmiyyətə artıq anlatmaq və cəmiyyətin kitab oxumağını sağlamaq, buna nail olmaq istəyirik. Təbii ilk olaraq biz tələbələrimizlə başlamaq istəyirik, gənclərlə başlamaq istəyirdik. Bunda da ziyalılarımızdan kömək istəyirik. Çünki biz ziyalılarımızın təcrübələrindən yararlanaraq belə deyək də işlərimizi görmək istəyirik, gələcəyə doğru addım atmaq istəyirdik. Çox təqdir edirəm, çox alqışlayıram. Gənclərimizin kitaba olan bu marağı açıq mənim üçün çox xoş bir sürpriz oldu. Yəni, informasiya texnologiyalarının inkişaf elədiyi bir dövrdə internet, başqa kommunikasiya vasitələri və mən haradasa belə bir hisslər yaşayırdım ki, həmişə o nostalji hisslər, yəni o kitabı ələ almaq, varaqlamaq, onun qoxusunu duymaq, bizim gənclər bunu artıq bu hissləri yaşamırlar. Amma mən gördüm ki, yanılmışam, bizim gənclərdə kitaba qarşı böyük maraq var. Xüsusilə bugün Azərbaycan ədəbiyyatı haqqında 20-ci əsr Azərbaycan ədəbiyyatı haqqında Fatma xanım gözəl bir mühazirə ilə çıxış elədi. Çox maraqlı bir mühazirə idi. Təbii ki, insanların öz kökünə, öz mədəniyyətinə, öz dilinə bağlılığı onun hardasa ucalığına, onun zənginliyinə dəlalət edir. Və mən əminəm ki, gənclər bu yolda növbəti addımlarını atacaqlar, Azərbaycan ədəbiyyatına yiyələnəcəklər, daha da zənginləşəcəklər və konkret olaraq mənə deputat kimi müraciət olundu. Bizim rayonda kitabxanalarla bağlı vəziyyət Marneoğlu'da çox, nəinki Marneoğlu'da, mən elə bildiyimə görə ətraf rayonlarda deyilədi. Yəni, bugün Marneoğlu'da konkret olaraq rayon kitabxanası, zəngin fondu olan rayon kitabxanası haradasa uyğun gəlməyən bir binadadır. Heç onun harada yerləşdiyini çox adam da bilmir. Fondları təzələnmir. Kəndlərdə kitabxanalarımız yoxdur. Bu vəziyyəti mən bir deputat kimi yəqin ki, dəyişdirməyə çalışacağım. Bugünkü bu təşəbbüsü həqiqətən tədbirə layiq bir layihə idi. Tədbir təbii ki, öz mənfi və müsbət tərəfləri ilə həqiqətən maraqlı idi. Bugünkü kitab aksiyasında həqiqətən kitabın bu qədər yığılmasını bu qədər gözləmirdim. Doğrudan da çox bir müsbət addımdır və mənim də bu kitabla bağlı bir neçə təşəbbüsüm oldu. Kitabxananın açılması ilə bağlı və Biblusun layihəsi haqqında gənclərə bir neçə təkliflərimi verdim və inanıram ki, həqiqətən bu addımdan sonra bizim kitabxana arzumuz həyata keçirəcək. Təbii ki, mən də öz növbəmdə kitabxana üçün kitablar hədiyyə etdim.